Dəyərli dostlar, yaxşı havada yaxşı musiqi dinləmək lazımdır və bugün iki keyfiyyətli musiqi təqdim edən dostumuz bizim qonağımız olacaq. Qonaqlarımız çoxdur, amma ikisi ifaçı, biri aktyor, biri isə xaricdə yaşayan bir floristdir ki, doğrudan da onun bura gəlməyi bizim üçün sevindirici bir hal oldu və qərara gəldik ki, onu da dəvət eləyək, çünki Azərbaycanımızı xaricdə təmsil edən hər bir kəsdən biz fəxr eləyirik. Beləliklə, qonaqlarımız hazırdır, bağlanırıq Laliyə. Xoş gəlmişsiniz Pərvin bəy. Sağ olun, axşamınız xeyir, xoş günümüzə gəlir. Siz necəsiniz? Çox sağ olun. Bir neçə il öncə Azərstar yarışmasında olmuşsunuz. Bir neçə il? Olur 5 il, 6 il, 7 il. İllər öncə. Uzun illər, yəni 18 il bundan əvvəl. Necə hissdir 18 ildən sonra spesə gəlmək? Yaxşı. Yaxşı, özü də qırmızı xalça ilə qarşılayırsınız, lap yaxşı. Bütün qonaqlar belə... Siz çox nəzakətlisiniz, maşallah olsun. Xatirələri təzəliyəcək. Deyirəm, burada bir xanım əyləşib, hər dəfə xarici qonaqlarla təşrif buyurur. Bir gün də haradandır? Hindistandan. Namaste. Xoş gördük sizi. Tərcümə yəqin ki, olacaqdır. Hə, sizin necə bu birinci gəlişinizdə Azərbaycana yoxsa? Second time. First time-da nə eləmişdi? Last year. Last year. Keçən il, keçən il. Nə işlə bağlı gəlib? Turist yoxsa? Gəlib ki, bura ikinci dəfə gəlir artıq. Aha. İşlə bağlı gəlmişdi yoxsa? Turistik olaraq. Ən çox nəyi bəyənim? What did you like most? I like the people. People are very good. People are friendly. They used to help you every time. And nature also. Təbiət də xoşuva gəlir. Yeah, bulvar. Bulvar, hələ sən hələ təbiət görməmişsən, hələ ancaq bulvarda gəzdirmişsiniz, hə? Gör gəzibdir, Qubanı gəzir. Ha, onu da görürüm. Qubanla, maybe tomorrow. Ha, nə gözəl, nə gözəl. Astaran gəzir. Astaran. Hindistanın yeməkləri daha çox spice olur, da? Spice, spicy food. Bilirəm, Fira, bilirəm. Spice, yəni dedim ki, başa düşsün bunu. Ədviyyatda olur və bizdə milli mətbəxtə isə daha çox yağlı olur. Necə alışa bilib, yoxsa? It's like normal food. Normal food? Normal food, yeah. It's like different food from India, very different. So I used to eat eggs, mostly eggs and chicken. Yaxşı, Hindistan harasındandır? I'm from close to Delhi. It's like Saranpur, UP. Aydındır. Uttar Pradesh. Təşəkkürlər. Thank you very much. Thank you. Çox sağ ol. Sən də sağ ol. Artıq ikinci dəfədə gəlib Azərbaycanını görürsünüz. Rahatlıqla öyrənim. Hə, Firon, nə baş verir bizdə orada? Aşağı yenə bağlanırıq. Hə, növbəti qonağımız da gəlib, onu da qarşılayıq. Xoş gəlmişsiniz, Vüsal bəy. Necəsiniz? Sağ olun, siz necəsiniz? Mən əhəlayam. Siz necəsiniz? Yaxşı. Şükür Allah, çox sağ olun. Vüsal bəy, bu son zamanlarda konsert verdiniz. Necə, razı qaldınız Azərbaycan tamaşaçısından? Öz tamaşaçımdan əlbəttə razı qaldım, çünki anşılaq şəkildə keçdi. Çox şadam ki, konsertim artıq reallaşdı, çünki konsert vermək arzusundaydım çox illərdir. Amma yenə dediyim kimi, hər zaman qeyd edirəm, Ulu Öndərin adı gələndə özümdə o cəsarəti hiss elədim və qərara gəldim ki, çox keçmədən konsert verməliyəm və istədiyim şəkildə, simfonik şəkildə Ulu Öndərin sevdiyi əsərləri və öz repertuarımdan şah əsərləri səsləndirim və öz dinləyicilərim gəlsinlər bu möhtəşəm əsərlərdən zövq alsınlar. Çox şükür ki, bu da belə də oldu, istədiyim kimi oldu. Bəs... Belə deyim də, neçə müddətdən sonra yenidən sən konsert verməyi düşünürsən? Əslində, konsert vermək çoxdan düşünürəm və tez-tez vermək istəyərəm. Çünki mənim bu ən əsas məqsədlərimdən biridir. Təbii ki, hansı bir şərait olanda bu konserti verəcəm. Düşünürəm ki, dekabrda. İnşallah, keçək yuxarı, aparcımız səni gözləyir. Təşəkkür edirəm.